dança do mundo, hein? Assim, ó. Para, para, para. Bere, bere, bere. Para, para. Então fazer assim, ó. Bara, bara, bara. Bere, bere, bere. Bara, bara, bara. Bere, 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 bere. Bara, bara, bara. Bere, bere, bere. É Alex Ferrari fazendo bara, bere. Salam istirahatlı dostlar. Hər vaxtınız xeyir müsabiqələrdə iştirak edən maqlar. Və elə bu müsabiqələrdə qalib olmağı bacaranlar. Tez ekran qarşısına maq başladı. Bugün biz müsabiqələrdən danışacağıq. Elə bugünkü mövzumuz da maqın müsabiqəsidir. Bizim burada dostlarımız olacaq. Onlar hal-hazırda maqın müsabiqəsinə hazırlaşdılar. Gəl tutu biz isə maqın izləyicilərinə və digər gənclərimizə digər müsabiqələr haqqında məlumat verək. Amma məncə Fariz, bu il bizim üçün çox uğurlu il oldu. Çoxlu müsabiqələrdən, yarışmalardan gənclərimiz bizə uğurlar gətirdilər, yəni qalibiyyətlər gətirdilər. Düzdür, elə belə qalibiyyətlərdən biri də dünyanı ölkəmizə cəlb etməyi bacaran Avroviziya qalibiyyəti oldu. Məncə bu çox böyük uğur idi bizim üçün. Sənlə razıyam tamamilə. Bundan sonra bizim digər yarışmalarımız, müsabiqələrimiz keçirildi. Hamısı bizə uğur gətirdi. Dünya müsabiqələri haqqında artıq məlumat topladıq. İndi isə vaxtı gəlib çatdı maqın müsabiqəsinə. Həm münsifimiz buradadır, həm də müsabiqənin iştirakçıları. Bugünkü müsabiqəmizin münsifi isə bir çox gənclərin sevilmisi gözəl ifaçı Samiradır. Buyurun Samir. Xoş gəlmişsiniz Samira. Bildiyiniz kimi bugünkü mövzunuz maqi müsabiqəsidir. Bizim bu müsabiqəmizdə nələr gözləyirsiniz? İstedadlı uşaqları gözləyirəm. Sizlərə də dərin təşəkkürlərimi bildirirəm. Bax, belə bir müsabiqə elan eləmişsiniz. Gənclərimiz gəlib özünü, öz məharətini belə deyək, öz istedadını məhz sizin gözəl verişinizdə görsələ bilərlər. Samira, sizi bura münsif kimi dəvət etmişik. Bəs nə vaxtı münsif olmuşsan ümumiyyətlə? Yoxsa ilk təcrübəndir burada? Olmuşam. Dəfələrlə gözəl müsabiqələr olub. Yəni, başqa kanallarda, yəni orada bəli əyləşmişəm, öz sözümü də belə deyək, yəni öz fikrimi söyləmişəm. Özümdə hətta vaxt olub ki, mən özümdə bir müsabiqədə iştirak eləmişəm. Hansı müsabiqədə var? Bizim vaxtı ilə, yəni dövlət televiziyamızda çox gözəl bir müsabiqə keçirilirdi. 7-dən 17-yə qədər, yəni 7 yaşından 17 yaşına qədər gənclər, belə deyək də, iştirakçılar daha doğrusu orada iştirak eləyə bilərdilər və mən də yadımdadır ki, 15-16 yaşım vardı, məhz həmin müsabiqədə gəlib iştirak eləmişdim. Neçənci yer tutmuşdum məhz orada? Mən həmin verilişdə müsabiqədə iştirak eləndə düşünmürdüm ki, mən birinci olmaq istəyirəm, ikinci və yaxud üçüncü. Mən sadəcə bu müsabiqədə, bu verilişdə iştirak eləmək istəmişdim. Bu mənim belə ilk addımlarım idi və mən ümumiyyətlə bu sənətə gələndə heç vaxt birincilik haqqında düşünməmişəm. Biz istəyirdik ki, indi artıq bizim müsabiqəmizə keçək. Mən bir şeydə nəzərinizə çatdırmaq istəyirəm ki, bizim bugünkü iştirakçılarımıza siz Facebook səhifəmizə səs verəcəksiniz. Qalib olan iştirakçı isə hədiyə qazanacaq. Bəli, bu iştirakçılar həm bizim öz maqlarımız olacaq, həm də digər istedadlı dostlarımız olacaqlar. Biz burada yəni öz istedadımızı göstərməyə çalışacağıq. Başlayaq.
İlk iştirakçımız da elə Mag üçün də rap yazan gənc rapçi Vüqardır. Buyur Vüqar. Qardaşlar, qardaşlar, gənc yaşlar, yoldaşlar Ekranın qarşısında hamı əyləşər, mag başlar Həftə içi 5 gün saat 18.20-də Müasir Azərbaycan gənc uğurlu bir layihə Vətənimizin amla təmsil edir gənclərimiz Hər bir gəncin uğrunda ürəkdən sevinirik biz Azərbaycan müasir gənci artıq azadsan sən Vətənimiz üçün yeni bir açılan qanadsan sən Mən, siz, biz, gələcəyi bu ölkənin Namuslu qeyrətli ol Yıq məmləkətin uğura can atırsan Həyatı sevirsən dayanmadan Yeniliyi istəyirsən irəldəsən Hər bir zaman nəsə etmək üçün Hər dəqiqə axtarışdasan Çünki sən Azərbaycanlısan Çünki sən Azərbaycanlısan Samir, biz dinlədik Vüqarın ifasını, fikrinizi alardı. Çox pozitiv, gözəl bir rap söylədi. Özür bizim Mag haqqında. Hə, sizin verişiniz Hı-hı. haqqında, Azərbaycan gəncləri haqqında. Yəni, mən istəyərdim və düşünürəm Vüqar da istəyir ki, yəni, Azərbaycan gənclərini çox pozitiv görək. İnşallah ki, belə olar. Ona görə mən Vüqarı təbrik edirəm, mən çox bəyəndim onu rapını. İnşallah biz də Vüqara uğurlar arzuluruq. Uğurlar. Mən istəyərdim növbəti iştirakçımıza dəvət eləyək. O bizim elə Mag Rəhmandır. Qarşılayaq. В рождественское небо Загадай все то, о чем мечтаешь ты Жизни до тебя Я так счастлив не быть Для тебя одно Их так любишь ты Эти белые цветы Я люблю тебя до слез Каждый вздох, как первый раз Вместо лжи красивых фраз Это облако из роз Лепестками белых роз Наше ложе заселю Я люблю тебя до слез Я люблю тебя без ума люблю Çok sağ ol, Rəhman. Rəhman da dinlədi, fikirlərinizi yenə alaq. Rəhman ürəklə oxudu. Yəni, nəzərə alsaq ki, yəni, profesional bir musiqi Aha. təhsilləri yoxdur. Yəni, hər şey normaldır, yaxşıdır. Müəyyən bir nüanslar çıxmaq şərti ilə əla, gözəl. Çox gözəl fikirlərinizi görə. Çox təşəkkür Rəhman, əksə. Sevinə bilərsən, 5 aldın. Növbəti iştirakçılarımız isə gitarada ifa edəcəklər. Onlar artıq bizim bir dəfə qonağımız olmuşlar. Elə isə qarşılayaq Araz və Məhərrəm. Buyurun, dostlar. Sana değil kendimi kızar
Arazlarını herhalden güzel ifa. Fikirlerini alalım. Çok beğendim. Maşallah. Vallahi hele ki güzel, pozitif bir enerji alıram iştirakçılarınızdan, mesela sizin verişinizden. Çok sevindim. Maşallah. Teşekkür ederim. Biz de sizden uşaklar, tabii ki. Evet, teşekkür. Uşaklar, Ersan, valla. Mahnı da seçimi çok güzel idi. Mahnı çok güzeldi. Bela, süper, güzel. Allah. Güzel. Teşekkürler. Müspet, necə deyək, reylerinizden yakin uşaklarımız. Çox enerji aldılar. Növbəti iştirakçımız isə Maqi Renatdır. Biz onu bir dəfə qonaq kimi dəvət eləmişdik, amma o verilişin sonuna gəlib çatmışdı və nəhayət o buradadır. Buyur. Buyur, Renat. Wow, I feel good. I knew that I would. I feel good. I knew that I would now. So good. So good, I got you. Wow, I feel like it's like sugar and spice. I feel nice, like sugar and spice. So nice, so nice, I got you. Wow. Çox sağ ol Renat, çox müsbət enerji verdin bizə doğrudan da. Əsl müğənnidir, əsl aktyordur, artistdir necə deyək. Renat bugün özünü göstərmir də, əslində artıq çoxdan da özünü göstərib, özünü sınayır bu səhnədə. Bayram, mən Renata yalnız uğurlar arzu edirəm. Həmçinin bizdə. Əslində mən bugün gözləyirdim, Renatı görən kimi elə bildim ki, o Michael Jackson'dan bir ifa söyləyəcək. Bilirəm, var ona görə də. Amma eybi yox, bu da pisdi, bu da gözəl idi. Uğurlar Renat. Bizcə də çox yaxşı müsbət enerjinə. Təşəkkürlər. Aha, növbəti iştirakçımız kimdir? Aha, növbəti iştirakçımız artıq buradadır. O bizim maqlarımızdan biri olan Elgündür. Bəli, onun isə sintezatorunu müşahidə edəcək bizim səs rejissorumuz Mamet. Gözler kimi her taraf kara, bu yollar seni deniz kaçar. Gel ey seher, gel ey seher, gel ey seher. Gel ey seher eşitliği Elgün ve Mamet'ten. Yenə deyirəm, nəzərə alsaq ki, yəni Elgün və digər burada olan iştirakçılar müğənni deyirlər. Pis deyil, yaxşıdır. Elgün də xoşuma gəldi. Yaxşı oxuyurdum. Belə eləsə də, yox, yaxşıdır. Amma ən əsas müşahidə edən Mamet çox bəyəndi. Mamet. Mamet. Allahım, nə
nədənsə həmişə elə baxıram ona elə narazıdır, narazıdır. Hər şey gözəldir, hər şey əladır. Optimist ol, Bizim növbəti iştirakçımızı dəvət eləmək istəyirik. O, bu yaxınlarda bizim artıq qonağımız olub. Sizin onun haqqında məlumatınız var. Qarşılayaq, Mike Orxan. Sizin fikriniz olan? Gözəl, gözəl. Hətta orada da belə. Bəli, çox fərqli və maraqlı. Əla, eşitdiyimə görə sizdən eşitdim. Mahnı yazır deyəsən. Özü də bəstəliyir hər də mahnıları. Bəstəliyir hətta. İnşallah ki, mənim üçün də bir dənə mahnı bəstəliyərsiz. Hətta bizim mahnını çox bəyəndim. Hətta o mahnıda bir ton, bir ton yəni not qalxırdı. Əhsən, yəni bilirsən ki, müğənnilər bəzən bu hallarda bir balaca çaşırlar. Amma bunu da qeyd edim ki, Orxanda hər hansı bir vokal və ya musiqi təhsili yoxdur. Gitara da özü öyrənib. Ona deyim ki, bizim belə istedadlı gənclər üçün həmişə Magin studiyası açıqdır, qapısı açıqdır. Siz də bizə müraciət eləyin ki, özünüzü burada görəsiz. Sən də bəyənildin, sənə 500-ə gəl. Və biz bugün olan son iştirakçımızı dəvət edəcəyik. Fariz mənim yanımda yoxdur. Niyə? Çünki elə növbəti iştirakçımız Farizdir. Onu isə gitarada müşahidə edəcək fotoaparatı olan gənc Nilüfər. Buyurun. İnadına yenilmədən, aşık olmadan gəl. Bu gidişin sonu kötü, kalbi kaybetme gel. Siyahını bırak da gel, derdi sil yeter. Aşka zulmedip küsmesen yeter. Şafağım kararır, daralır geceler. Kal, gittiğin yerde mutlu ol. Ya da gel, kalbimde tahta sahip ol. Senin gülen yüzüne kurban bu serseri kalbim. Ama karar ver, tutamıyorum zamanı. Ama karar ver, tutamıyorum zamanı. Ama karar ver, tutamıyorum zamanı. Görürsünüz də Fariz sürpriz bizə etdi. Aparıcılıqdan savay olaraq, hətta Farizin qəşəng gözəl bir səsi də var. Siz onu da bəyəndik. Malikdir. Əslində bəyəndim. Yenə də bir iki nüanslar çıxmaq şərti ilə. O da ki, səni bax bu burada görmək istədiyimiz üçün. Aha. Çünki
Görsün də paxıllıq eləyirdi də, çünki tutu tək qalıb. Mən tək qalmışam. Bir balaca səhif istəyirik ki, sən yenə də öz... Yalnız və yalnız sizin xatırınızı. Əlbəttə, bunlar hamısı zarafatdır. Çox güzəl bəyəndim. Əla. Və düşünürəm ki, gələcəkdə, yəni məşğul olsalar öz üzərində, gələcəkdə özlərini bir yer tapa biləcəklər. Biz burada ifa etdik, sonda da sizdən bir ifa işləcəyik. Bəs hansı mahnını ifa edəcəksiniz? Yeni bir mahnımdır. Yeni mahnılarımdan daha doğrusu biridir. Mahnı adlanır Unutmayın, amma mən düşünürəm ki, siz məni unutmayacaqsınız. Biz sizi heç vaxt unutmarıq. Heç vaxt. Ümid edirik siz bizi unutmayacaqsınız. Mən də təbii olaraq sizi heç vaxt unutmayacağım. İnşallah. Siz bugün bizim iştirakçılarımızı, Maq dostlarımızı bizim studiyamızda gördünüz. Əlbəttə ki, siz də bizə müraciət etsə, siz də bizim studiyamızda elə burada ola bilərsiniz. Bizim bugünkü iştirakçılarımıza isə təbii ki, bizim Facebook səhifəmizdən səs verə bilərsiniz. Orada qalib olan bizim dostumuz hədiyyə qazanacaq. Bizim verilişlərimizin təkrarını isə Facebook sosial şəbəkəsindən Maq səhifəsindən və həmçinin də YouTube kanalımızda maqtv.az yazaraq bütün verilişlərimizi izləyə bilərsiniz yenidən. Və təklif, irad və bütün fikirlərinizi bizə yazın, göndərin. Maraqlı, bacarıqlı dostlarınız varsa, onlar da bizə müraciət etsinlər ki, burada onları göstərə bilək. Sonda isə Samirə xanımdan gözəl bir ifa işləyəcəyik. Bugünü isə bu qədər. Hələlik! Görüşlerim, unutsa görüşlerim, bakışlarım.